İstəyirəm bu gecə gedək İmam Hüseyn əleyhissalamın o balaca qızının qapısına. Gedək o Allah yolunda ayağına tikan batan Hüseynin qızının qapısına. Gedək o 3 yaşlı balanın qapısına. Gedək o Allah yolunda qamçı dəyən balanın qapısına. Canını dəyən, ağlama, ağlama. Canını dəyən, ağlama, ağlama. Zeynəbin sən, qəlbini dağlama. Zeynəbin sən, qəlbini dağlama. Hüseynin o 3 yaşlı qızı ki, indiyə qədər nəvaziş görüb, belə şeylər görməmişdi ki, uşağı vurarlar, özü də qamçı ilə vurarlar. İndiyə qədər İmam Hüseyn ağadan nəvaziş görüb, məhəbbət görüb, birdən birə gəlib düşüb belə bir insanların arasında ki, qamçı ilə insana varırlar. Başımda qavrə, ürəkdə yarə, gedən məzarə, rüqəyyə laylay. Məni atıbsan, nə xoş yatıbsan, edim nə çarə, rüqəyyə laylay. Bir səhnə var, çox müsibətli bir səhnədir o səhnə. Bir əsirləri gətirdilər Kufədən, çatdırdılar Şamın darvazasına, şəhərin darvazasına çatanda icazə vermədilər şəhərə daxil olsunlar. İstədilər Şama daxil eləsinlər, dedilər yox gözləyin. Gözlədilər, niyə gözləyirlər? Getdilər Şamın küçələrini, bazarını hamısına zinət vurdular ki, əsirləri gətirirlər, ondan sonra göstəriş verdilər əsirləri gətirin. Ravi deyir, əsirləri saxladıq ki, şəhər hazır olsun. Hamı da yorulmuşdu. Hərə bir yerdə deyir, yuxuladı, yuxuya getdi. Deyir, baxdım, gördüm, o 3 yaşlı bala yatmır. Gördüm, Rüqəyyə ilə hey gəzir, atasını axtarır. Gördüm, bir sağa baxır, bir sola baxır. Hey ətrafa baxır, qorxur. Çünki yol boyu gələ-gələ qamçı vıra-vıra gətiriblər. Yolda hey istəmişdi ki, ağlasın, hər ağlayanda xanım Rüqəyyəyə qamçı vırırdılar. Mən də deyir, özümü yuxuya vurdum ki, elə bilsin, mən də görmürəm onu. Deyir, bu qız gördüm, hərəkət eləyir, bir ağac var idi ki, İmam Hüseynin mübarək başını o ağacdan asmışdılar. Gəldi, deyir, yaxınlaşdı o ağaca, üzün tutdu imamın başına, dedi, əssalamu əleyk, ya əbəta, ata, sənə salam olsun. Ata, mən sənin o balaca Rüqəyyənəm, ha. Ata, yorulmuşam. Ondan sonra deyir, gördüm qollarını göstərək, ata, bax gör, nə qədər qamçı vırıblar qollarıma. Deyir, bir də gördüm, o ağac indi aşağı, o mübarək baş gəldi, durdu düz, balaca balanla üzbə-üz. Orada deyir, İmam Hüseyn ağanın başını xanım Rüqəyyə ziyarət elədi. Qəlbini